Azərbaycanla sülh sazişi imzaladıqdan sonra Ermənistan daha da çətin vəziyyətə düşə bilər və Ermənistan dövlətinin nəfəs almasına imkan veriləcəyinə belə heç bir təminat yoxdur. Bu sözləri Ermənistanın sabiq xarici işlər naziri Vardan Oskanyan sosial şəbəkə hesabındakı video müraciətində deyib. Oskanyana görə sülh sazişi ilə bağlı danışıqları sırf Ermənistan-Azərbaycan deyil, daha çox Ermənistan-Türkiyə prosesi kimi qəbul etmək lazımdır. Start. Son vaxtlar Türkiyə və Azərbaycan bu prosesdə eyni dərəcədə maraqlıdır və hər iki qonşu dövlətdə güclü inam var ki, ermənilər gec-tez revanşa cəhd edəcəklər. Türkiyə və Azərbaycan hesab edir ki, erməni xalqı bu iki dövlətin ərazilərini hələ də öz ata-babalarının tarixi torpaqları hesab edir. Bu, Ankara və Bakıdakı hakimiyyət orqanlarını inandırır ki, bir gün Ermənistan məğlubiyyətdən qurtularsa, onlar üçün təhlükə yaradacaq. Statın sonu. Oskanyanın fikrincə məhz buna görə Türkiyə və Azərbaycan sülh müqaviləsi ilə Ermənistanı maksimum sıxışdırmağa çalışacaq. İndiki hakimiyyətin çox sayılı uğursuzluqlarını, onun günahı üzündən baş verən fəlakətləri nəzərə alsaq, ağrılı güzəştlər ssenarisini qətiyyən istisna etmək olmaz.